Azərbaycanın sabiq prezidenti Əbülfəz İlçibəyin Türkiyənin İstanbul şəhərində vəfat etmiş həyat yoldaşı Həlimə Əliyevanın cənazəsi Naxçıvana yola salınıb. Cənazə gecə saatlarında İstanbuldan Bakıya gətirilib. Mərhum bugün Ordubad rayonunun Kələki kəndində torpağa tapşırılacaq. Elçibəyin oğlu Ərturqut jurnalistlərə deyib ki, anası doğma kəndində dəfn olunmağı vəsiyyət edib. Yəs mərasimi də həmin kənddə təşkil olunacaq. Məlumata görə Həlimə Əliyevanın cənazəsini Naxçıvana aparmaq üçün Prezident İlham Əliyev xüsusi təyyarə ayırıb. Azərbaycan Vice-Prezidenti Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın adından mərhum Həlimə Əliyevanın ailəsinə başsağlığı verilib. Yas mərasimi ilə bağlı xərcləri Heydər Əliyev Fondu öz üzərinə götürüb. Üzərində Məmməd Əmin Rəsulzadə və Nuru Paşanın fotosu olan 0 avroluq əskinas çap edilib. Suveren avro əskinaslarının yaradıcı direktoru Kristian Peterman verdiyi məlumata görə əskinas qurumun Türkiyə Departamenti ilə birgə Özgür Honca tərəfindən hazırlanıb. Məhdud sayda 10 min ədəd çap edilən əskinasın Azərbaycan və Türkiyədə eləcə də onlayn satışı planlaşdırılır və qiyməti 8 avro olacaq. Peterman deyib ki, bu Azərbaycan mövzulu ilk əskinasdır və sonuncu olmayacaq. Gələcəkdə üzərində Heydər Əliyev və Məmməd Əmin Rəsulzadənin fotosu olan iki əskinası Özgür Honca Azərbaycan prezidentinə təqdim etməyi planlaşdırır. Həmçinin Azərbaycan Grand Prix-si UEFA Avro 2020 mövzulu əskinasların da hazırlanmağı nəzərdə tutulur. Sabail rayon məhkəməsi Dövlət Təhlükəsizlik Xidməti əməkdaşlarının iyunun 12-sində şübhəli şəxs qismində saxladığı Xəbərmən kom saytının baş redaktoru Polad Aslanov barəsində 4 aylıq həbs qətimkan tədbiri seçilib. Qapalı keçən məhkəmədə Polad Aslanovun özünü təqsirli bilmədiyi və həbsinin jurnalist fəaliyyəti ilə əlaqələndirdiyini bildirib. Polad Aslanov Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə dövlətə xəyanətdə ittiham olunur. Qeyd edilən ittiham üzrə şəxsə 10 ildən 15 ilədək azadlıqda məhrum etmə və ya ömürlük həbs cəzası verilə bilər. DTX-nın iyunun 13-də yaydığı məlumatda bildirilir ki, Xəbərmən saytının təsisçisi və baş redaktoru Polad Aslanov dövlətə xəyanət cinayət əməllərinə görə şübhəli şəxs qismində saxlanılıb. Müəyyən edilmişdir ki, Polad Aslanov xarici xüsusi xidmət orqanlarının əməkdaşları ilə Respublikanın kənarda məxfi görüşlər keçirmiş, aldığı pul vəsaitlərinə dair qəbzləri imzalayıb maddi maraq müqabilində məxfi əməkdaşlığa cəlb edilib, deyə DTX məlumat yayıb. DTX həmçinin deyə edir ki, o, xarici xüsusi xidmət orqanlarının əməkdaşlarından aldığı tapşırıqlar əsasında Azərbaycanın dövlət təhlükəsizliyi və müdafiə qabiliyyəti zərərinə istifadə etmək üçün topladığı məlumatları həmin orqanlar ötürüb. Polad Aslanovun həyat yoldaşı Gülmürə Aslanov isə mətbuatı bildirib ki, əri və o, Biləsuvar sərhəd buraxılış məntəqəsində saxlanılıblar. Aslanova vurğulayıb ki, həmin vaxt azyaşlı qızları da onların yanında olub. Stat. Pasport yoxlanışında bizə sistemdə problem olduğunu bildirdilər. Bir neçə dəqiqədən sonra bizi təkrar yoxlama otağına saldılar. Telefonlarımızı zorla əlimizdən aldılar. Statın sonu. Gülmürə Aslanova həmçinin vurğulayıb ki, özü və uşağı sərbəst buraxılıb. Onun sözlərinə görə məhkəmə qərarı əsasında evdə axtarış da aparılıb. İyunun 15-də Azərbaycanda rəsmi olaraq Milli Qurtuluş Günü kimi qeyd edilir. Bu tarix 1993-cü il iyunun 15-də keçmiş prezident Heydər Əliyevin parlamentin sədri seçilməsi və ya hakimiyyətə qayıtması ilə bağlıdır. Heydər Əliyev bundan öncə 1969-1982-ci illərdə Azərbaycana rəhbərlik edib. 1993-cü ilin iyununda Gəncədə polkovnik Sürət Hüseynovun rəhbərliyi ilə hərbi hissələrdən biri hakimiyyətə itaat Ayətsizlik göstərib. İyunun 4-də Gəncədə bir sıra dövlət rəsmiləri girov götürülüb. Bundan sonra Prezident Əbülfəz Elçibəy Naxçıvan Muxtar Respublikasının Ailə Məclisinin sədri Heydər Əliyevi Bakıya dəvət edib. İyunun 15-də Heydər Əliyev Azərbaycan Milli Məclisinin sədri seçilsə də polkovnik Sürət Hüseynovun Gəncədə nəzarəti ələ keçirən silahlı qüvvələri Bakıya doğru irəliləməyə davam edib. İyunun 17-sindən 18-nə keçən gecə Prezident Əbülfəz Elçibəy Bakını tərk edərək doğulduğu Ordubad rayonunun Kələki kəndinə üz tutub, ancaq o istefa verməyib. Əvəzində Azərbaycan Milli Məclisi ona etimadsızlığını bildirib. İyunun 24-də Milli Məclisin qərarı ilə onun səlahiyyətlərinə son verilib. Prezident səlahiyyəti Milli Məclisin sədri Heydər Əliyevə keçib.
1993-cü ilin oktyabrın 3-də isə Azərbaycanda prezident seçkisi keçirilib və Heydər Əliyevin qələbəsi elan edilib. Polkovnik Sürət Hüseynov isə dövlət başçısı Heydər Əliyevin namizəd verməsi ilə baş nazir postuna gətirilib. Qurtuluş gününə Azərbaycanda kili münasibət var hakimiyyəti müdafiə edən adamlar hesab edirlər ki, Heydər Əliyev Azərbaycanda vətəndaş müharibəsinin qarşısını alaraq ölkəyə sabitlik gətirib. Mərhum prezident Elçi Bəyən tərəfdarları olan indiki müxalifət isə bildirir ki, Heydər Əliyev həmin hadisələrdə qiyamçı Polkov Sürət Hüseynovla birləşib. Onların qeyd etməsinə görə, bunun ardınca ölkənin 6 rayonu işğal edilib, bütün demokratik institutlar sıradan çıxarılıb.